Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Gələn həftə gözü yolda qalanlar üçün böyük gün ola bilər. Belə ki, Azərbaycan Prezidenti yanında Əfv Məsələləri Komissiyası baxılan sənədlərin siyahısını gələn həftə Azərbaycan Prezidenti İlham Əliyevə təqdim edəcək. Komissiyadan bildirilib ki, Novruz bayramı ərəfəsində Əfv sərəncamının imzalanacağı gözlənilir. Ancaq buna qədər qurum daha iki iclası keçirəcək. Azərbaycan Rusiyanın Human Vaksin MMC şirkətindən vaksin alacaq. Bununla bağlı Başnazir Əli Əsədov sərəncam imzalayıb. Sərəncam əsasən icbari tibbi sığorta üzrə Dövlət Agentliyi ilə Rusiya Federasiyasının Human Vaksin MMC şirkəti arasında imzalanmış dərman vasitəsinin tədarükünə dair təchizat sazişinə görə 300 min doza Sputnik V dərman vasitəsinin Azərbaycana idxalı 180 gün müddətində həyata keçiriləcək. Sərəncam imzalanacaq. Anlığı gündən qüvvəyə minir. Bugün Bakı şəhəri Suraxanı rayonu Hövsan qəsəbəsində yanalma körpüsündə doğranmaqda olan gəmidə yanğın baş verib. Qafqaz infonun əldə etdiyi məlumata görə, yanğın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq texnika və canlı qüvvəsi nəticəsində söndürülüb. Gəminin daxili bölmələrinin mürəkkəb və yanar konstruksiyalara malik olması və nəticədə meydana çıxan qapalı qatı tüstünün söndürmə işlərinə mane olmasına baxmayaraq, yanğın söndürənlərin operativ müdaxiləsi sayəsində yanğının geniş sahəyə yayılmasının qarşısı alınaraq söndürülüb. Yanğın zamanı xəsarət alan olmayıb. Azərbaycanın işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli məqsədi ilə yaradılmış əlaqələndirmə qərargahının nəslində fəaliyyət göstərən İdarələrarası Mərkəzin İqtisadi Məsələlər üzrə İşçi Qrupunun iclası keçirilib. İclasda Azərbaycanın işğaldan azad edilmiş ərazilərində bərpa və yenidən qurma işlərində xarici şirkətlərin iştirakı məsələsi müzakirə edilib. İşğaldan azad olunmuş ərazilərdə sahibkarlıq fəaliyyətinin həyata keçirilməsi məqsədi ilə fiziki və hüquqi şəxslər tərəfindən indiyədək İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyinə 409 müraciət daxil olub. Bu müraciətlərin 104-ü ticarət və xidmət, 93-ü sənaye, 69-u kənd təsərrüfatı, 70-i tikinti, 34-ü turizm, 5-i təhsil, 1-i nəqliyyat və logistika, 33-ü isə digər sahələri əhatə edir. Həmin müraciətlərdən 53-ü 12 xarici ölkəni, əsasən Türkiyə, Rusiya, Pakistan, Macaristan və Qazaxıstanı təmsil edən şirkətlər tərəfindən təqdim edilib. Yeni Azərbaycan Partiyasında struktur dəyişiklikləri davam edir. Belə ki, bu dəfə Yeni Azərbaycan Partiyasının Qadınlar Şurası ləğv edilib. Bunun əvəzində partiyada qadınlarla bağlı gender siyasəti ilə əlaqədar yeni şöbənin yaradılması da nəzərdə tutulur. Amma hələ ki, bu mövzu müzakirə səviyyəsindədir. Xatırladaq ki, YAB Qadınlar Şurasının sədri Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyeva idi. Türkiyə COVID-19 infeksiyası ilə bağlı ölkəyə hava yolu ilə gələn sərnişinlərə xəbərdarlıq edib. Belə ki, bundan sonra sərnişinlər kağız anketləri yox, elektron anketlər dolduracaqlar. Bu barədə məlumatı Türkiyə Səhiyyə Nazirliyinin rəsmisi RİA Novosti verdiyi açıqlamasında bildirib. Belə ki, martın 15-dən etibarən Türkiyə Daxili İşlər Nazirliyinin qərarı ilə ölkəyə giriş üçün kağız anketlər ləğv olunur. Bunu elektron formada doldurmaq lazım olacaq. Yenilik yalnız hava yolu ilə ölkəyə gələcək şəxslərə şamil olunacaq. Qeyd olunur ki, Türkiyəyə gələn sərnişinlər uçuşa 72 saat qalmış, bu ölkənin Səhiyyə Nazirliyinin saytında yerləşdirilən anketi doldurmalı və onu elektron qurğuya yükləməlidirlər. Qaradənizdə Kamor adaları bayrağı altında üzən Volga Balt 179 gəmisi batıb. Xilas etmə əməliyyatında iştirak edən Group Service Petrolini məlumatına görə gəmidə 13 dənizçi olub, onlar Ukrayna vətəndaşı olublar. Dənizçilərdən ikisi dünyasını dəyişib, onlardan birinin meydi taplara çıxarılıb, digəri isə hələ də dənizdə axtarılır. Məlumata görə gəmi Rusiyanın Rostov-Don limanından Rumıniyanın Konstansa limanı istiqamətində hərəkət edirmiş. Gəmidəki heyətin
13 üzvündən biri qadın olub, onlardan 10-u sağ-salama sahilə çıxarılıb, qadın yaralanıb. Xilas edilənlərin səhhəti yaxşıdır. Nikol Paşinyan güc göstərisində qalib gəldi. Silahlı qüvvələrin baş qərargah rəisi Onik Kasparyanı istefaya göndərə bildi. Əvəzində isə Artak Davtyanın namizədliyini irəli sürdü. Ermənistan prezidenti Armen Sarkisyan ölkənin baş naziri Nikol Paşinyan tərəfində silahlı qüvvələrin baş qərargah rəisi postuna namizədliyi irəli sürülən Artak Davtyanın təsdiqləməkdən imtina etdi. Xatırladaq ki, Artak Davtyan 2018-ci ilin mayın 24-dən 2020-ci il iyunun 8-nədək baş qərargah rəisi olub. Ancaq lockdown zamanı oğluna toy etdiyi üçün vəzifəsindən kənarlaşdırılıb. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.